Salam hörmətli kanal izləcilərimiz. Mən sizə bu günləri Xırdalanın 8 nömrəli məktəbə yaxın, Yoncalıq deyilən ərazidə belə bir həyət evi təqdim edəcəm. Həyət evimiz ipoteka yararlıdır. Sənədlər tam qaydasındadır. Hal-hazırda 1.5 e, sotun içində inşa olunub, özünə tikilmiş həyət evidir. Burada geniş bir qarajı var, gördüyünüz kimi. İndi bir-bir sizə təqdim edəcəm. Videomuza axırən dilingin ki di məlumatlar videoda beləcək. Ətraf tam yaşayışdır, gördüyümüz kimi. Daxil olaq evimizin həyətinə. Kürslüdür, qoşa daşla tikilib, özünə tikilmiş həyət evidir. Qaz, su, işıq daimidir. Şəxsi tikiləndir, yəni malyer evi deyil. Burada belə bir garajı var. Geniş bir garajdan ibarətdir, gördüyünüz kimi. Təqribən bura 3 maşın daxil ola bilər. Market kimi də bura istifadə edə bilərsiniz. Geniş bir yerdir. İkinci mərt iki mərtəbə, 2 mərtəbəlidir. İkinci mərtəbədə 3 otaq, 1 mətbəx və e, sanitar qovşaq mövcuddur. Evin istiləmə sistemi gördüyünüz kimi kombi sistemidir. Birinci mərtəbəsində, yəni ki, ev sahibi təmir eləmir, amma siz istəsəz buranı təmir edə bilərsiniz. Burada bir mətbəx düzəldə bilərsiniz. Burada oturub durmaq üçün və burada da sayətler qovuşaq kimi düzəldib istifadə edə bilərsiniz. Qalxaq burdan evimizin içinə, evimsinə də tanış edim. İmək də yaxşı qiymətdir. Tam mülkiyyətdir, sənəd ipotekiyə yararlıdır, dedim qaydada. Təqdim edəcəmsə göstərəcəm də sənədini də. Burdan daxil olaq. Evimizin giriş hissəsinə. Təmir də yaxşı təmirdir. Burada yerləşir qonaq otağı. Belə bir geniş qonaq otağından ibarətdir. Gördüyünüz kimi sənədlər, texpasport, çıxarış, tam mülkiyyət, ipotekiyə yararlıdır. Bu oldu bizim qonaq otağımız. Mənzil də, e, evimiz də üzr istəmirəm qalacaq. Mətbəx mebli, kombi sistemi. Qalan əşyalar ev sahibinə danışmaq olar. Qiyməti 67500 manatdan ibarətdir. Burada yerləşir ikinci otağımız yataq otağı. Gördüyünüz kimi bütün mebel dəstləri burada rahatçılıqla sığışıb. Hər bir otağın özünün müstəqil pəncərəsi var. Bu burada yerləşir üçüncü otağımız. Çox rahat otaqdır bura və genişdir. 67.500 manatdır. Real alıcılarımıza müəyyən endirim nəzərdə tutulub. Və buradan sizə təqdim edəcəm sanitar qovşağı. Burda paltaryan maşını qoyulur və burada da belə bir sanitar qovşağı var. Şunaqsa gördüyünüz kimi, hal-hazırda ev sahibi evdə yaşayır. Və burdan sizə təqdim edəcəm mətbəxini. Burada da belə bir, -bir mətbəxi var. Geniş bir mətbəxdir. Əsərləli mətbəxi var. Siz də bu arada evinizin mülkünüzü satmaq istəsəsiz, likidola nömrə ilə əlaqə saxlayırsınız, evinizi mülkünüzü satmaqda sizə yardımçı ola bilərik kanalımıza abunə olunsunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlə mənzillərlə çəkdiyinsə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Linkdə nömrə qoyulacaq. Bu və ya digər mənzillərlə bağlı ətraflı məlumat ala bilərsiniz. Bu günau bu qədər, sağ olun.